Gəncənin 3 yaşayış ərazisinin sakinləri sınan su və kanalizasiya boruları ilə bağlı televiziyamızın qaynar xəttinə müraciət ediblər. Sakinlərin müraciəti əsasında əməkdaşımız Elnur Vahidoğlu əhalinin qaldırdığı məsələ ilə yerindəcə tanış olub. Hazırladığı süjetdə tərəflərin şikayəti və problemin həllinin vaxtı açıqlanıb izləyək. Problemimiz bağlı kanalizasiya daşın bina gedə bilmir, yerimizə gedəmir, yağımız suya batır. Nə dəymin ona artır? Öyə iyi verir, patvala su gedir, mikrofdur hamısı. Problem Gəncənin Əzizəliyev küçəsi bina 6-nın qarşısından keçən kanalizasiya xəttinin sınması nəticəsində yaranıb. 50-yə yaxın ailənin yaşadığı binada sirkap suların girdabına düşənlər 10 gündən çoxdur, mövcud vəziyyətdən çıxış yolu tapa bilmirlər. Üfunət iyi, hərəkətdə yaranan çətinliklər narahatlıq yaradır. Neçə vaxtı bax bu sirkap içində yaşayırıq, sizin qaynar xəttə müraciət etmişik. Çünki adiyyatı qurumlar diqqət yetirməyibdir. Hərə özünədir. Xayiş edir adiyyatı qurumlardan bizim taliyyimizi həll etsinlər, bu mikroplu taliyyimizi. 10 gündən çoxdur bu kanalizasiya tutulub. Bundan qabaq da tutulur. Biz hər dəfə kommunal pulu keçirdirik. Keçirtməsək dərihə. Biz getmişik kanalizasiya idarəsinə də zəng eləmişik. İcra hakimiyyətinə də getmişik şikayətə. Bizim şikayətimizə baxmırlar. Biz məcbur qalıb sizi çağırmışız. Çox xahiş edirik ki, bizə mümkün qədər köməklik eləyin. Bizim durbalar düzəlsin. Biz imkan dərəcəsində. Mən gecə işdən gəlirəm qaranlıqda, ayağım batır. Uşaqlar, körpə uşaqlar keçə bilmirlər. Belə vəziyyətdə yaşamaq olmur. Bunun hamısı çirkabdır. Biz nətər eləyək ki? Şəhərin Mahraça bağı bina onun qarşısında isə su xəttinin sınması sakinlərin işinə əməlli başlı çətinə salıb. Bir ilə yaxındır bordan axan su binanın qarşısına yığılıb gölməçə yaradıb. Yolun yuyulması nəticəsində qum topaları və xəndəklər yaranıb. Problem yaşanır, dəfələrlə zəng eləyirik, yaxşı göndərəcəyik. Beləcə problemlər olur, sularımız olmur. Keçən ildən elə belə gündəyik. Şəhərin Ərdəbil küçəsinin sakinləri də analoji problemdən əziyyət çəkir. Burada da sınan bordan axan su piyada və avtomobillərin hərəkətində çətinlik yaradır. Küçədə iki orta məktəb olduğundan valideyn və uşaqların geyimi palçığa batır. Heç bir yerlik yoxdur bu küçədə, Ərdəbil küçəsində. Çünki gördüyümüz ki, bax, çəkişiniz, eləyərsiniz, baxarsınız. Neçə aylardan bax, bu palçıq, bu pis keçid yollar, hələ indi quraqdır. Yağış yağanda heç burdan nə uşaq keçə bilir, nə böyük keçə bilir, nə müəllimə keçir. Uşaq valideynsiz hərəkət edə bilmir burada. Arxa tərəfdə bu hissiyə baxın indi. Əgər mümkünsə rüdü çəkin. Bütün bu kanalizasiya işləri qarışıb su işinə, su işi qarışıb kanalizasiyasına. Sadalanan ünvanlar sırasında su və kanalizasiya sisteminin yeniləndiyi küçələr də var. Və belə olan halda niyə sakinlər aydınlığa çıxmadan çirkaba düşüblər sualı ilə Gəncə Su Kanal Törəmə Səhmdar Cəmiyyətinə üz tutduq. Ərdəbil küçəsidir, 9-11 növrəli məktəbin sahəsidir. Həmin ərazidə bu saat mən köhnə suyu tam dayandırmışam. Bugün orada aktivləşmə gedir. Bugün orada tam həmin ərazini ağ suyla biz əhaliyə çatdıracaq. Bəxtiyar Əliyevdən Abbasadiyə kimi. Əziz Əliyev 6-da qidranta gedən xətt çəkiləndə sirkab su xətti sıradan çıxmışdı. Bugün günün ikinci yarısı bərpa olunacaq. Şəms Şadlıq Sarayının yanında 100 metrə boru dəyişmişəm. 100 metrə köhnə boru da orada, 100 metrə dəyişmişəm. Orada qalıb 11-12 metrə. Yəqin ki, 1-2-3 günə onu da aradan qaldıracaq. Rəsmi mövqe problemin həllində çətinliyin yaranmayacağına deməyə əsas verir. Sakinlərə isə pis günün ömrü az olar deyib gözləmək qalır. Elnur Vahidoğlu, Kamran Laiçzadə, Elçin Rəhimoğlu, Gəncə.